Qocalıq, müddət bu, qismət bu, qədər buydu mu? Ömür başdan başa qəm yoluydu mu? Təklik qorxusunu ürək duydu mu? Hazır ol, qapını döyür qocalıq. Zaman öz yerində dayanaydı kaş. Özüm də bilmirəm, nədir bu təlaş? Təkcə qamətini deyil, a qardaş, kişilik əzmini əyir qocalıq. Baharı vermişəm, qış qazanmışam. İlləri vermişəm, yaş qazanmışam. Dolunu vermişəm, boş qazanmışam. Kim deyir, gətirir xeyir qocalıq. Zaman açılanı necə soldurur, dolunu boşaldır, boşu doldurur. Bəxtiyar, cavanlıq yaradır, qurur, keçmişdən xatirə, deyir qocalıq.